Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycan ordusunun hərbi qulluqçusu əsgər Nəsirov Müşfiq Əjdəroğlu qulluq etdiyi hərbi hissədə elektrik cərəyanı vurması səbəbindən ötən gün dünyasını dəyişib. Müşfiq Nəsirov 2002-ci ildə Quba rayonunun yuxarı Tüləkəran kəndində anadan olub. Onun iki bacısı, bir qardaşı var idi və Nəsirovlar ailəsinin ən kiçiyi idi. O, 2020-ci ilin oktyabr ayında Qubadan hərbi xidmətə yola düşüb. Müşfiq Nəsirov 2022-ci ilin aprel ayında hərbi xidməti başa vuraraq geri yollanacaqdı. Daha ətraflı Baku TV-nin sujetində Allah rəhmət eləsin, amin.